El-Fil, Fil Suresi, Məkkədə nazil olmuşdur. 5 ayədir. Bismillahirrahmanirrahim. Bağışlayan və mehriban Allahın adıyla. Ələm tərə keyfə fəalə rabbukə bi əshəbil fil. Ya Peyğəmbər, məyər qəlb gözü ilə görmədin və bilmədinmi ki, Rəbbinin fil sahibləri Allahın evi Kəbəni dağıtmaq üçün gəlmiş Əbrəhənin qoşunu ilə necə rəftar etdi? Məyər Rəbbin onların məkr və hiləsini puç etmədi mi? İlləl-ləzina əmənu və amilussalihati və təvasav bilhaqqi və təvasav bissabr. Və onların üzərinə qatar-qatar quşlar göndərdi. Tərmihim bi hicaratin min siccil. O quşlar onlara bişmiş gildən xırda daşlar atırdı. Fəcəaləhum ka Beləliklə, onların hamısını əzilmiş və çeynənmiş saman çöpü kimi etdi.